Atıq rəngə ən çox ən yaxşı rəngə xoşla deyərdi. Qırmızı rəngdə xoşlanmazdı və bir dəfə də Ömər Abdullah qırmızı rəngdə paltar geyinib onun hüzuruna çıxmışdır. Və Məhəmməd Peyğəmbər də qırmızı rəngdən xoşu gəlmədiyini bu üzə verərək verdi və Ömər Abdullah tez evə qaçaraq paltarı soyunub və paltarını dəyişib yandırdı. Və bunu öyrənən Məhəmməd Peyğəmbər bunu acığı tutdu və buyurdu: "O paltarı yandırmayın. Onu bir başqa qadına da verə bilərdim, belə buyurmuşdu. Bir dəfə bir nəfər çişir bir paltarda Məhəmməd Peyğəmbərin üzünə tutmuşdu və Məhəmməd Peyğəmbər də buyurmuşdu: Sən o paltarı sənin paltarın yoxdur, üstünü yumursam, belə soruşmuşdu. Bir nəfər də Pəjmurda qiyafətdə Məhəmməd Peyğəmbərin üzünə çıxmışdı və demişdi: Sənin başqa geyinəcək bir paltarın yoxdurmu? Bacarını alınca Məhəmməd Peyğəmbər belə cavab vermişdi ki: Madam ki Allahın nemətlərinə sahib olmuşsan, odur ki onu üzə çıxartmalısanmı? Və belə demişdi. Onun ən sevdiyi Peyğəmbərimiz sallallahu əleyhi və səlam diz çöküb bardaş quraraq kurfusa və ehtiyibi oturuşuyla oturardı. Kurfusa arxadan yerə qoyaraq dizlərin qarına yapışdırılması, dizlərin qollarla qucaqlanması şəklində oturuşdu. Peyğəmbərimiz sallallahu əleyhi və səlam çox vaxt belə oturardı. İstiba tülbən və kəmər kimi şeylərə sarılıb oturmazdır. Peyğəmbərimiz sallallahu əleyhi və səlam cübbəsi ilə ayaqlarını və dizlərini örtər, əlləri ilə özünü səliqəyə salardı. Ümumiyyətlə oturuşu bu şəkildə idi. Yanına gələn qonaqların altına çox vaxt üzərindəki cübbəsini sərərdi, bəzən də onlara öz mindərini verərdi. Əllərini arxaya atlamış şəkildə oturmaz və belə oturmamalı əhsabına da məsləhət görərdi. Məhəmməd Peyğəmbər hətta belə qeyd olunur ki, zəlzələ şiddətli bir fırtına baş verdiyi zaman o çox qorxardı. Bu, onun Allaha olan qorxusunu göstərirdi. Və zəlzələ baş verdiyi zaman qeyd edilir ki, onun əlində nə iş olsa da onu atıb gedib Allaha zikr edərdi. Və belə dua edərdi ki, Allahım, gözlənilmədən hadisədən sənə sığınıram, sən bizi qoru. Və sən hər zaman biz sənin huzurunda baş əyməyə hazırıq. Yaxşı uşaqlar, indi uşaqlarımız üçün bir səhnəcik hazırlayıb. Gəl bu səhnəciyi izləyək. Görək bu səhnəcik bizə, səhnəcik də bizə nə demək istəyirlər. Aqil, buyurun. Yaşım gəlib keçdi, ömrümün sonuna gəldi. Mən indi bu kitabxanadakı kitablarımı kimə verim ki, o kitabların qədrini bilsin, o kitabların içindəki həqiqətlərdən istifadə edə bilsin. Sən zəngin kitabxanadakı kitabları kimə verəcəyini soruşursan. Üzülmə, verəcəyən yeri sənə bildirmək üçün Rəbbim məni göndərib. Səhər namazından sonra üç qonşu evinə gedəcəksən. Bu evlərin uşaqlarını götürüb kitabxanaya göndərəcəksən. Kitabları onlara təqdim edəcəksən. Sənin kitablarına layiq bu uşaqlardır. Gecə mənim yuxuma mələk girmişdi. Mənə dedi ki, kitabxanadakı kitablarını boşluqda yaşayan uşaqlara verir. İndi durun görüm, uşaqlar nə işlə məşğuldurlar. Sabahınız xeyir uşaqlar. Uşaqlar, siz Allahın sevdiyi bəndələrsiniz. Mən birisiniz.
Mən indi isə bilmək istəyirəm, Allah sizin nəsə qəbul edirdir. İndi deyin görüm, siz boş vaxtlarınızda nə işlə məşğulsunuz? Mən sabahları qalxıb çəmənlərə, ağacların yaşıllıqlarına, bağ-bağçalara baxıram. Bunlar qışda qupquru, yarpaqsız meyvə çəkən, yazda yamyaşıl çiçək açır, meyvə verir. Düşünürəm ki, bu ağacların içində bunları edəcək bir maşın olmadığına görə bunları kim edir? Bunları bizi nemətlərlə bəsləyib sevindirmək istəyən Allahımız edir. Allaha olan inamı daha da qüvvətləndirmək üçün çoxlu dini kitablar oxuyur və oxuduqca Allaha olan inamı daha da qüvvətləndirirəm. Kitab sevgim çoxdur. Qızım, bu etdiyim hərəkətlər Rəbbimizin xoşuna gedən şeylərdəndir. Ətrafına baxıb ibrət almaq və boş vaxtlarında dini kitablar oxumaq Rəbbimizin xoşuna gedən şeylərdəndir. Mən də gecələr ulduzlara bəzəkli görünüşünə baxır, boşluğu aydınlıqla ayırt edirəm. Sonra bizlərə yaxşılar endirən buludlar düşünür, canlıların tələbələri xatırlayıram. Bütün bunlar bizim üçün yaradan Rəbbimiz olan sevgim və bağlılığı daha da artır. Bu səbəblə mən dini kitabları daha çox oxuyub, boş zamanımda İslam dilini artırıram. Övladım, sənin bu hərəkətlərin Allahın xoşuna gələn şeylərdəndir. Boş vaxtlarında dinlə kitabları oxuyaraq, dindarlığı artırmaq qədər Allahın sevdiyi bir iş yoxdur. Bəs sən qızım, sən boş vaxtlarından nə məşğul olursun? Əfəndim, dostlarımdan biri göyüzünü, digərisi yer üzünü incələyər. Mən isə göydə və yerdə olan bütün varlıqları, heyvanları, qoyunları, quzuları incələyirəm. Məsələn, burada olan heyvanların, qoyunların ruzisini verən Rəbbim, başqa yerdə olanların da ruzisini verər. Və bunları düşündükcə, Allah olan sevgim daha da artır. Və mən də öz İslam biliyimi artırmaq üçün çoxlu kitablar oxuyacağım. Və bunlar hamısı mənim müsəlmanlığımı daha da artırır. İnşallah. Bu gecə mənim yuxuma yaşlı qanadlı mələk girmişdi. Mənə dedi ki, kitabxanadakı kitablarını Allahın sevdiyi uşaqlara verəsən deyərək sizi tərif elədi. Mən səhər durdum, düşündüm. Düşündük ki, Allah sizi nə səbəb sevir? İndi bildirin, Rəbbimiz sizi nəyə sevir? Siz Rəbbimiz sevdiyi bəndələrdən biri olduğunuz üçün götürün, bu kitabları oxuyun və barmaqla göstərən alimlərdən biri olun. Bu slaytda. Ha? Yaxşı. Sağ olun.
insanın kolunda büyütülen bir meta. Bu insan bir kız çocuğu. Doğumundan utanç duyulan ve diri diri toprağa gömülen. Bu insan bir köle. Parayla alınıp satılan, en ağır işlerde çalıştırılan, en ağır hakaretlere maruz kalan. Bu insan helvadan yaptığı kutu atlamalar ve acıkınca açlığını o kutu yiyerek gideren, kıran kırana bir düzenin çarkını döndüren. Sırtlanlara geçmişti beşer yırtıcılıkta. Dişsiz mi bir insan, onun kardeşleri yerdi. Allah'ın elçisi geldi. Hazreti Muhammed geldi. İslam geldi. Kur'an geldi. Rahmet geldi. Güzel insan geldi. İnsan yeniden geldi. Yeniden insanın elinden tuttu. Kadını kurtardı. Kız çocuklarını kurtardı. Köleleri kurtardı. İnsanı kurtardı. Zulüm yok dedi. Taşa kuta tapmak yok. Kula kulluk yok dedi. İnsanın sömürülmesi yok. İşkence yok, kız çocuklarından utanmak yok dedi. Ölüm yok, öldürmek yok dedi. Kız çocuklarına ölüm asla yok dedi. Kadını aşağılamak yok dedi. Anne dedi, eş dedi, evlat dedi, abla, kardeş, hala, teyze, nine dedi. Bütün güzelliklerle donattı kadını. Hatice'ler, Ayşe'ler, Fatma'lar, Sümeyye'ler, Nesibe'ler çıkardı kadından. Hayatın içinde bütün izzetiyle var oldu kadın. Evde oldu, işte oldu, ilimde oldu, savaşta oldu. İslam toplumunun sevgi dokusu oldu kadın. İnsana insan dedi kutlu peygamber. Taş değilsin, ot değilsin. Börtü böcek değilsin, insansın dedi. Rabbim insanlık izzetiyle donattığı varlıksın dedi. Sana üflendi Rabbani ruh. Emaneti sana yükledi Rabbim dedi. Rabbim en güzel yaratılışı layık gördüğü varlıksın dedi. Keremle donattı. Rabbim mükerrem kıldığı varlıksın dedi. Akıl verdiği Rabbim, kalp verdiği varlıksın dedi. Rabbim kelamı sundu kalbine, divanı Rabbine yönel dedi. Yönelince onu bulacaksın kalbinde dedi. Yakınlığa, şah damarından daha yakınlığa çağırdı insanı. Allah'a koş diye seslendi insanı. Rabbine yaklaş. Yaklaş ve güzelleş, yaklaş ve güzelleş dedi. Dikkatle kardeşliği hatırlattı insan. Adem'in çocuklarısınız dedi, Havva'nın çocuklarısınız. Aynı batında büyüdünüz. Evrensel bir kardeşlik ağa öldü böylece. Ey Yuhennas, ey Yuhennas diye seslendi dünya hayatına veda ederken. İnsanlığa seslendi, insanı çağırdı, Halik-i Zülcelal'in ölümsüz mesajına. Birbirinizin hukukunu çiğnemeyin dedi. Kavmi aidiyetini aş dedi. Dirinin rengini aş dedi. Arabın Arap olmayan üstünlüğü yoktur. Üstünlük ancak takvadadır.
medeni çınarı yükseldi. O çınarın öz suyu Kur'an'dır. O çınarın damarlarında Muhammed'in diriliği de veran etmektedir. Ebu Bekir, Ömer, Osman, Ali, Hatice, Fatma, Ayşe, Bilal, Ebu Zer, Muhacir, Ensar, kardeşlik. Bir anıt toplum doğdu kulların arasında. Alınları asırlarca parıldayan. 21. yüzyıl. 21. yüzyıldayız. Nereye bakmalıyız uçağı anlamak için? İnsan onuruna neresi tanıklık eder bu evrenin? Hangi kıta? Ah Afrika! Ah açlık! Ah anneler, çocuklar! Sinekler, çamurlar, yokluklar! Ah atom bombası! Kitle silahlarının